Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müharibə veteranı ad verilmiş şəxslərə təqaüd təyinatını yekunlaşdırıb. Bu barədə hə SMS bildiriş sistemi həm də nazirliyin saytı vasitəsilə məlumatlar almaq imkanı yaradılıb. Nazirliyin İctimai Teloqalar və Kommunikasiya şöbəsinin müdiri Fazil Talıbov bildirib ki, bununla bağlı 142 çağrı mərkəzinə və nazirliyin sosial şəbəkə səhifələrinə çoxsaylı sorğular gəlir. Ən çox verilən sualları və cavablarını təqdim edirik. Müharibə veteranı kimi prezident təqaüdünün təyin olunduğunu və bank kartını hardan götürəcəyimi necə öyrənə bilərəm? Müharibə veteranına təqaüd təyin edildiyi anda şəxsin telefon nömrəsinə bu barədə habelə təqaüd xərtasını hansı bankdan əldə edəcəyinə dair dair SMS göndərilir. SMS elektron sistemdə həmin şəxsin adına olan nömrəyə göndərilir. Eyni zamanda bu barədə Nazirliyin internet səhifəsindəki e, müharibə veteranı üçün təqaüd bölməsinə daxil olmaqla da öyrənə bilər. Şəxs həmin bölməyə daxil olur. Və şəxsiyyət vəsiqəsinin nömrəsini, doğum tarixini qeyd edir. Əgər ona təqaüd təyin edilibsə, avtomatik olaraq ekrana adı, soyadı çıxır və təqaüd kartını hansı bankdan alacağı qeyd edilir. Müharibə veteranı adı verilməsini və təqaüd təyin olmasını hansı qurumlar həyata keçirir? Müharibə veteranı statusu 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-dək olan dövrdə vətən müharibəsində iştirak etmiş şəxslərə onların qulluq çeşidi, işlədikləri qurum tərəfindən verilir. Həmin qurumlar Nazirlər kabineti ilə razılaşdırılmış, sərniyə əsasında müharibə veteranı adı verdikləri şəxslərə dair məlumatları Zəfər al sisteminə daxil edir. Yaxın mərhələdə isə Nazirlik həm şəxslərə aylıq təqaüdü təyin edib. Müharibə veteranı kimi təqaüd almaq üçün hansısa sənəd tələb olunur? Xeyr, şəxsə qulluq xidməti işlədiyi dövlət orqanı əgər müharibə veteranı adı veribsə, həmin şəxsin hansısa quruma müraciət etməsinə, sənəd təqdim etmə əlaməsinə ehtiyac yoxdur. O, avtomatik proaktiv qaydada təqaüdə təyin olunur. Təqaid fevralda təyin olunarsa, yanvarda təqaid verilir. Bəli, təqaid nə vaxt təyin edilməsindən asılı olmayaraq, 2022-ci ilin 1 yanvarından rəsmiləşdirilir və həmin vaxtdan götürülməklə verilir. Müharibə veteranı adına görə təqaid hansı müddətə təyin olunur və şəxs əmək haqqı yaxud pensiya alırsa, bu təqaidi də ala bilərmi? Müharibə veteranı statusuna görə təqaid müddətsiz, ömürlük təyin olunur və müharibə veteranının əmək haqqı, pensiya və ya müavinət almasından asılı olmayaraq, bu təqaidi də alır. Qaz müharibə 50 kimi təqaüd alırsa, ona müharibə veteranı statusuna görə təqaüd də verilir. Yəni hər kəs təqaüd alır mı? Xeyr, çünki müharibə əllərinə prezidentin aylıq təqaüdü 1-ci dərəcə üçün 400 manat, plüs qulluq edən şəxs üçün 80 manat, 2-ci dərəcə üçün 350, 3-cü dərəcə üçün 300 manat ödənilir. Qanunvericiliyə əsasən bir şəxsin həm müharibə əlli, həm müharibə veteranı kimi təqaüd almaq hüququ yarandığıqda hüququ olan 2 təqaüd növündən yalnız biri və yüksək məbləğdə olanı verilir.